Kərici İşlər Naziri Məvlud Çavuşoğlu Bakiyə gəlib. Türkiyə naziri Türkiyənin sona qədər Azərbaycanı dəstəkləyəcəyini, Ermənistanın Azərbaycan mülki əhalisini acizlikdən raket atəşinə tutduğunu bildirib. Çavuşoğlu deyib ki, hazırda Azərbaycanın ehtiyacı yoxdur, amma olacağı təqdirdə Türkiyə Azərbaycana lazımi yardımı etməyə hazırdır. Müdafiə Nazirliyi işğaldan azad edilmiş Cəbrayıl rayonunun Çaxırlı kəndinin video görüntülərini təqdim edib. Avış səfirlik rəsmi Facebook səhifəsindən Minsk qrupunun həmsədər ölkələri ilə birlikdə Dağlıq Qarabağda atəşkəsinin təmin olunmasına çağıran birgə bəyanat paylaşır. Bəyanatda sahibləri bildirir: "Həm təmas xətti boyunca, həm də Dağlıq Qarabağ münaqişəsiz zonası xaricindəki Azərbaycan və Ermənistan ərazilərindəki mülki mərkəzləri hədəf aldığı iddia edilən son hücumlar və bu cür hücumların qeyri-mütənasib təbiəti bölgənin sabitliyi üçün qəbul edilməz bir təhdiddir." Müdafiə Nazirliyində xüsusi xidməti müşavirə keçirilib. Müşavirədə Müdafiə Naziri Zakir Həsanov qarşı tərəfin qüvvələrinin planlı, məqsəd yönlü və ardıcıl darmadağın edilməsinin davam edilməsini tapşırıb. Bu gün Müdafiə Nazirliyi ələ keçirilən düşmən qənimətlərinin video görüntülərini paylaşıb. Həmin görüntülərdə düşmənin çoxlu sayda hərbi texnika və hərbi sursat itkiləri öz əksini tapıb. Suriyanın lideri Bəşər Əsəd bu gün Türkiyə prezidentini Dağlıq Qarabağda qəsdən münaraqışanı qızışdırmaqda qınayan bəyanatla çıxış edib. O bildirib ki, rəsmi Dəməşq Suriya yaralılarının Dağlıq Qarabağda vurulması ilə bağlı sübutları təqdim edə bilər. İran dini liderinin rəhbərinin məshaviri Ayətullah Əli Əkbər Vilayəti bu gün bildirib ki, Ermənistan bütün digər ölkələr kimi BMT qətnamələrini yerinə yetirmək məcburiyyətindədir.